Tarif Şurasının növbəti iclası keçirilib. İclasda Dövlət Neft Şirkətinin müraciətinə baxılaraq müvafiq qərar qəbul edilib. Dövlət Neft Şirkəti Şuraya müraciət edərək ölkədə təbii qazın topdan satış və pərakəndə satış qiymətlərinin artırılmasını təklif edib. Tarif Şurasının yeni qərarına əsasən təbii qazın tarifi 1 qəpik artırılmaqla 12 qəpikdən 13 qəpiyə dəyişdirilib. Məsələ Tarif Şurasının iclasında müzakirə olunmuş və məsələlər müzakirə olunarkən dövlətin iqtisadi siyasətinə uyğun olaraq bu sahədə enerji təhlükəsinin dayanıqlığının təmin edilməsi, enerji resurslarından məqsədi yönlü və səmərli istifadə olunması, bu sahədə mərhələli şəkildə bazar münasibətlərinin formalaşdırılması, istehlakçıların istehsalçıların maraqlarının uzlaşdırılması, iqtisadi əlverişlilik, sosial yönümlülük və bu sahədə dövlət büdcəsindən ayrılan subsidiyaların tədricən aradan qaldırılması kimi məsələlər əsas götürülmüşdür. Pandemiyadan sonraki dövrdə iqtisadi dirçəlişin davamlılığının təmin edilməsi məqsədilə hazırki mərhələdə sənaye və kənd təsərrüfatı sahələrinə verilən təbii qazın qiyməti dəyişdirilməyərək mövcud 20 qəpik səviyyəsində saxlanılmışdır. Həmçinin ölkə əhalisinin istilik təhsilatına olan tələbatın tam ödənilməsi və onların xərclərinin optimallaşdırılması məqsədilə Azərstirik Səhmdar Cəmiyyətinin və məhəllə qazanxanalarına verilən qazın tarifi 20 qəpikdən 13 qəpiyə endirilmişdir. Bundan başqa ölkədəki nəqliyyatların daha ekoloji təmiz yanacaq növlərinə keçidi stimullaşdırmaq məqsədilə sıxılmış təbii qazın satışını həyata keçirən yanacaq doldurma məntəqələrinə təbii qazın tarifi 20 qəpikdən 13 qəpiyə endirilmişdir. Həmçinin elektrik enerjisinin istehsalında təbii qazdan istifadə olunan sahələrdə tarif artımına yol verməmək üçün bu sahələrə verilən təbii qazın qiyməti cəmi 1 qəpik səviyyəsində artırılmışdır. Bundan başqa, fəaliyyət sahələrinin rentabilliyi təbii qazın qiymətindən az asılı olan sahələrdə isə təbii qazın qiyməti 25% artırılaraq 1 kub metr üçün 25 qəpik səviyyəsində təsdiq edilmişdir. Həmin iclasda ölkənin sosial yönümlü siyasəti əsas götürülərək ölkə əhalisinin az təminatlı hissəsinin mənafiyinə uyğun olaraq daha ölkə vətəndaşları üçün daha optimal olan tarif modelinə üstünlük verilmişdir. Belə ki, həmin modelə əsasən illik istehlakı 1200 kub metrədək olan istehlakçılar üzrə tarif dəyişikliyi həyata keçirilməmiş, mövcud 10 qəpik səviyyəsində saxlanılmış, 1200-dən 2500-ədək istehlak olunan təbii qazın tarifi isə 10 qəpikdən 20 qəpiyə dəyişdirilmişdir. 2500-dən artıq olan hissə üzrə isə tarif 25 qəpik səviyyəsində təsdiq olunmuşdur. Qeyd edim ki, illik istehlakı 1200 kub metrədək olan istehlakçıların sayı ümumi əhali istehlakçılarının 51%-ni təşkil etməklə nəfər olaraq demək olar ki 5 milyon nəfərə yaxın əhalini əhatə edəcəkdir. Həmçinin yeni tarif sistemi əhalini iri evlərdə yaşayan əhalini daha səmərəli istilik sistemlərindən istifadəyə sövq edəcəkdir. Bütün təsdiq olunan tariflər cari ilin iyul ayının 1-dən qüvvəyə minəcəkdir. Tarif Şurasının həmin iclasında həmçinin yeni dövlət qeydiyyatına alınmış 247 dərma vasitəsinin qiyməti də təsdiq olunmuşdur. Bununla da Tarif Şurası tərəfindən farmasevtik forması qablaşdırmadakı miqdarı və istehsalçı ölkələrdən asılı olaraq qiymətləri təsdiq olunmuş 12689 olmuşdur. Ölkə əhalisi Tarif Şurasının müvafiq qərarları ilə Tarif Qiymət Şurasının saytından tanış ola bilərlər.